eləyəcək. Tənixəm dəvət eləyək, gəlsin bura. Hə, söhbət eləyək. Gəlin, bax, burada biz duraq. Yuxarı baş dövlət tarix memarlıq qoruğunun direktoru Tərənə xanım, xoş gəlmişsiniz. Tənixəm, mikrofonu var. Siz də xoş gəlmişsiniz. Necəsiniz, əhvalınız necədir? Çox gözəl. Səhər tezdən buradayıq. Yaxşı gülər üst personal, dostlar kömək edirlər bura. Və ən əsası, bu günləri hamımız üçün çox əlamətdar günlərdən qeyd edirik ki, söhbət məlumləsində, qeyri-maddir siyasına daxil olması məsələsi. Bu prosesin bir danışaq, bir bulan əhəmiyyətini bir daha vurğulayaq. Danışaq. Deməli, Yuxarı Baş Dövlət Tarix Memarlıq Qoruğu 1967-ci ildə yaranmışdı. Yəni, qoruğun ərazisi 283 hektardır. Qorğun ərazisində 25 ədəd dünya əhəmiyyətli, ölkə əhəmiyyətli və yerli əhəmiyyətli tarix, memarlıq, park, monumental, arxeoloji və xatirə abidələri var. Qorğun özünün xüsusi özəllikləri var. Yəni, Qafqaz sıra, Böyük Qafqaz sıra dağların ətəyində yerləşir, şəhərin qədim hissəsidir və ən başlıcası Azərbaycanın ortaçaq memarlığının şah əsəri olan Xan Sarayı bu qoruğun yaraşığıdır və Azərbaycanın üzağlığıdır və bu Xan Sarayı ilmə-ilmə toxunmuş xalıdır. Yəni, bura gələn 18-ci əsrdən üzüb bu yana gələn bütün alimlər, tədqiqatçılar, mütəxəssislər, ekspertlər tərəfindən çox böyük qiymətə layiq görülmüşdür. Ayın 7-sində Yuxarı Baş Dövlət Tarix Memarlıq Qoruğu və Xan Sarayı Ümumdünya, UNESCO-nun Ümumdünya İrs siyasına daxil oldu. Yəni, mən burada xüsusi bir şeylər qeyd eləmək istəyirəm. Hər bir hadisənin baş verməsi belə bir mütərəqqi hadisənin baş verməsində birinci dövlətin apardığı, dövlət rəhbərimizin apardığı daxil və xarici siyasəti mən burada birinci qeyd eləmək istəyirəm. Çünki hər bir nailiyyətin başında sabitlik, əminəmanlıq durur ki, heç bir yerdə sabitlik, əminəmanlıq olmasa, heç bir min bir şərait olmaz, yaradcılıq olmaz, inkişaf olmaz. Bugün, bəli, Prezidentimizin apardığı siyasət nəticəsində ölkəmizdə münbit şərait var. Bu şəraitdə inkişaf eləmək, yaşamaq, yaratmaq çox gözəldir. Və ulu əcdadlarımızdan miras qalmış, Azərbaycana məxsus olan milli mənəvi dəyərləri, maddi mədəniyyət nümunələrini, qeyri-maddi mədəniyyət nümunələrini 2006-cı ildən üzü bu yana dünyada, bəşəriyyətdə tanıdılması üçün UNESCO-nun xoşməramlı səfiri vitse-prezidentimiz Mehriban xanımın xüsusi rolunu qeyd eləmək istəyirəm. Deməli, prezidentimiz və Mehriban xanım dəfələrlə Şəkidə olur. Hər dəfə Şəkiyə gələndə onların biz səhərsi günü müəyyən qoruq haqqında sərəncamlarını görürük ki, prezident verir və çox diqqət qayğı ilə tarixi hissiyə yanaşır. Müəyyən məbləğdə vəsaitlər ayrılır, qorğun saxlanılması, abidələrin bərbası, restorasiyasına çox böyük vəsait ayrılır və bunun nəticəsi olaraq Azərbaycana gələn turistlərin, əgər Azərbaycana gələn turistləri təbiət, tarix memarlıq abidələri, Azərbaycanın milli mənəvi mətbəxi, və digər sənəkarlığı, ticarəti maraqlandırırsa, deməli, bunu da arxasında böyük bir qüvvə durur. Və onu qeyd eləmək istəyirəm ki, qoruğun UNESCO-nun mədəni irs siyahısına keçməsi yolu çox çətin olmuşdur. 2011-ci ildən üzü bu yana, yəni ekspertlər gəlir Azərbaycana, UNESCO-dan araşdırmalar gedir, mütəxəssislər gedir və onlar bizim qarşımıza çox çətin suallarla gəlirdilər. Yəni, bizim düşmənlərimiz var da, bilirsiniz, onlar qoymurlar. Bəli, bəli. Ona görə də biz çalışmışıq ki, onların tələb etdiyi, görmək istədiyi, qədimliyi, tarixiliyi, hamısını onlara dənə-dənə göstərmişik. Bəli, onu göstərmişik ki, bəli, bəli, bunu mütəxəssislər həmişə bura sual işarəsi altında gəlirdilər, amma gedəndə çox böyük belə təəssüratla, təəccüblə ki, niyə indiyə kimi belə bir ərazi, belə bir zəngin irsi, bəli, bəli, niyə indiyə kimi UNESCO-nun mədəni siyasına düşməyib, həqiqətən də çox razı gedirdilər və nəticə göz qabağındadır. Amma hər bir nəticənin arxasında çox əzəmətlər, əməksevər, əməkçi bir insanların qüvvəsi durur. Mən bura gələn mütəxəssislərdən Yuka Yukuletta, NATO xanım, Pan Nikolas və digərlərini göstərmək istəyərəm ki, inanın ki, onlar addım-addım qoruq ərazisini gəziblər. Hətta keçən il iyun
oktyabr aylarında Pam ve Nikolas gələndə onlar bizi başqa bir səmtə başladılar ki, bəli, qoruğu gördük, gözəldir. İndi siz Şəkinin İpək yolu üstündə durmasını bizə sübut eləyin ki, Şəki İpəkçilik mərkəzidir. Demək ki, iyun daha ayında, çox baraqlarını cəlb edir. Bəli, bəli. İyun ayında da bu barama istehsalı vaxtı idi. Yəni, biz onları apardıq kəndə, qurdu da gördülər, barama sarmasını da gördülər. Hamısını gördülər. Və bunları maraqlandırır da arxlar. Axlar. Onlar təəccüblərini gizlədə bilmirlər ki, heç bir yerdə deyib, biz ax sistemində suların, yağış sularının, qurunt sularının ax vasitəsilə axıb şəhərin belə təmiz, palçıqsız qalmasına onlar çox təəccüblə qarşıladılar. Mən dedim, bizdə ax sistemi var, yəni şəhərdə də göstərdik, kənddə də göstərdik. Ax sistemini də göstərdik, çox belə mütəəssir oldular. Yəni, nəticə göz qabağındadır. Mən bu işdə zəhməti olanların hamısına öz minnətdarlığımı bildirirəm. Biz də təşəkkür edirik. Və Tərənə xanım, onu da qeyd etmək lazımdır ki, bu qədər əziyyət var, bu qədər zəhmət var, onu da qoruyub saxlamaq lazımdır. Sizin tövbələrinizi də eşitmək istəyərik ki, ümumiyyətlə, bura gələnlər bilirik ki, turistlərdən əlavə elə öz xalqımız da üz tutur bu qoruqlara və nə tövbələr vermək istəyərsiniz ki, nələrdən ehtiyatla istifadə etsinlər, ümumiyyətlə, Xan sarayına olsun, yəni zərər verməsinlər bu yöndə. Adətən qoruq ərazisi elədir ki, deməli, şəhərə gələn turistlərin 99%-i qoruq ərazisində olur. Biz nə qədər təmizlik işləri aparsaq da, turistlərin bir 10%-i bizi incidir. Yəni, zibli əlləri hara gəldi oraya. Yəni, biz qablar qoymuşuq, mütəmadi qorğun işçiləri dolan zibli qablarını boşaldırlar. Bəli, bəli. Yəni, bu... Siz çox məsələ, çox ciddi bir məsələ. Çünki qormaq, biri var ki, bunlar peşəkar mütəxəssislər tərəfindən aparılır. Bu heç bir, amma vətəndaş gələn turist də bu işdə xüsusi öz dəstəyini göstərməlidir. Ən azından zədə verməməliyik. Standartlar var, bunu gözləmək lazımdır. Təlimatçının mütləq diqqət getirmək lazımdır. Çünki biz artıq ümum bəşəri bir dəyərə sahibik. Bəli, bəli. Və onu da demək istəyirəm ki, qoruq ərazisində yaşayan insanlardan çox razıyıq. Yəni, hamı təmiz işlərinə, səliq işlərinə nəzarət eləyirlər, baxırlar, özünki kimi qoruyub saxlayırlar və Mehriban xanımın təbrikində mən bir cümlə çox xoşuma gəldi. Orada birinci cümlə belə idi ki, Azərbaycan xalqının əsrlər boyu qoruyub saxladığı tarix memarlıq abidələri. Bu da oradan da belədir. Nə gözəl, hər zaman bax qoruyub saxlayın. Biz sizə dərin təşəkkürümüzü. İndi biz musiqi işlərimizi dəvət edəcəyik, gəlsinlər.